Salam. Oo, gör bir kim gəlir. Necəsən Poli dayı? Atamı görməmsən? Oradadır. Bugün biraz sıxlıqdır. Yeməklər xoşunuza gəlir? Hə, əladır. Lap yaxşı. Dadlı yeməklərdir. Tez-tez gəlin, yaxşı? Bağışlayın. Hey, Sala. Gəldiyinə sevindim. Biz danışa bilərik. Əlbəttə. Gəl küçəyə çıxaq. Deməli fikrini dəyişmədin. Hə, sabahdan məşqlər başlayır. Hey Rok, bir neçə tanış adam tapmışam. Proqnozlardan yaxşı pul qazana bilərik. Yaxşı, işində ol. Sağ ol Rok. Dəyməz. Hələlik. Döyüşə görə heyecanlanırsan? Hə, dizlərim əsir. Hiss olunmur. Hamıdan gizlədirəm. Deməli döyüşmək lazım deyil. Yox, məncə lazımdır. Sən bilirsən, sənlə yaşamaq heç də asan deyildi. Həmişə sənin miskin kölgən idim. Bundan sonra da həmişə də elə qalacam. Sənin kölgən ata. Yox, elə deyil. Əlbəttə elədir. Sənin də fəxr ediləsi tərəflərin var. Soyadımı deyirsən? Ona görə mən yaxşı işə düzəlmişəm. Ancaq soyadıma görə məndən dostluq eləyirlər. Təzəlikcə öz zəhmətimlə özümə qarşı hörmət qazanmağa başlamışam. O da heç olacaq. Çox xahiş eləyirəm. Heç olmasa mənə görə döyüşdən imtina elə. Çünki bunun sonu yaxşı olmayacaq. Həm sənin üçün ata, həm də mənim üçün. Deməli sənə mane olur, ha? Bilmək istəyirsənsə, hə? Yox, niyyətim heç də bu deyil. Bilirəm ki, sən qəsdən eləmirsən. Təsadüfən belə alınır. Heç vecinə də deyil ki, insanlar haqqında nə deyəcək? Ətrafındakılar həm sənə, həm də mənə güləcəklər ata. Səncə bu yaxşıdır? Yaxşıdır? Bəlkə də inanmazsan, amma sən bax bura yerləşirdin. Səni yuxarı qaldırıb anana deyirdim. Bizim oğlumuz hamıdan yaxşıdır. O hamıdan yaxşı oğlan olacaq və sən çox gözəl oğlan oldun. İnanırsan, hər gün çox xoşbəxt olurduq, amma müstəqil olub adam arasına çıxmağın vaxtı gəldi. Və sən çıxdın, amma hardasa vəziyyət tamamilə dəyişdi. Yolundan çıxdı. Sən başqalarına səni parmaqla göstərib heç nəyə yaramırsan deməyə imkan verdin. Sənə çox çətin idi. Günahkar axtarmağa başladın və mənim kölgəmi tapdın. Sənə çoxdan bildiyim bir şey deyəcəm. Dünya heç də parlaq və ədalətli deyil. Bura çox təhlükəli, qəddar yerdir. Biraz zəifləsən, səni var gücünə elə yıxacaq ki, bir daha qalxa bilməyəcəksən, heç vaxt. Nə sən, nə də mən. Dünyada heç kim həyat qədər ağır zərbə vurmur. Sənin necə zərbə vurmağının əhəmiyyəti yoxdur. Əsas o zərbəyə necə tab gətirməyindir. İləri gedə bilərsən, amma dayanma. Yoxsa geri qayıtmalı olacaqsan. Yalnız belə qalib gəlmək olur. Əgər öz dəyərini bilirsənsə get sənin olanı al. Amma zərbələrə də hazır ol. Amma ağlayıb demə ki, mən ona görə, buna görə, kimə görə isə heç nəyə nail ola bilmədim. Qorxaqlar belə eləyirlər, sən isə qorxaq deyilsən. Bu ola bilməz. Nə olursa olsun, səni həmişə sevəcəm. Sən qanımdan, canımdan olan oğlumsan. Həyatdakı ən dəyərli varlığımsan. Amma özünə inanmasan oğlum, yaşamaq çətin olacaq. Ananı ziyarət eləməyi unutma.